Balakən rayonu Hənifə kəndi, yəni Kalxoz bazarından düz aşağı düşən ərazidə, bazardan düz aşağı düşən ərazidə, asfaltın qırağında 30 sot torpağı olan, içərisində evi olan ev satışa çıxarılır. Həyatda 6 tonluq su hövzəsi, ayaq yolusu, girəcəkdə kuxna, zal, yataq otağı, hamamın ayaq yolusunu təmirə ehtiyacı var. Torpaq ərazisi böyükdür, 30 sotdur. İçərisində 20 toman fındıq ağaçları vardı. Suyu, işığı, qazı daimidir. Torpağı genişdir. Otuz-qırxday pres ot olur. Qiyməti videonun altında qeyd olunacaqdır. 35.000 manata təklif olunur. Real alıcı olarsa sahibi tərəfindən endirim olacaqdır.